Həftənin şənbə günü İncə Zövqlər verilişi yenə evlərinizin qonağıdır, dəyərli xanımlar. Bu həftədə bir-birindən maraqlı sujet və rubrikalarla sizin görüşünüzə gəlmişik. Elə isə sizi çox intizarda saxlamadan keçi dalaq sujetlərimizə. Xanımların baxımlı olmasını əsaslandıran bir amil də təbii ki, lazer prosedurudur. Dəyərli xanımlar, bu dəfə baxımlı olaq rubrikasında lazeroloq Nəhayət xanımla maraqlı bir söhbətimiz oldu. Təbii ki, Nəhayət xanım lazerin ziyan və faydalarından danışdı. Əgər sizə də maraqlıdırsa, gəlin birlikdə izləyək. Dəyərli xanımlar, az əvvəl qeyd etdiyimiz kimi bugün Nəhayət xanımlar birlikdə lazerin ziyan və faydalarından danışacaq. Təbii ki, bu haqda Nəhayət xanımın özü məlumat verəcək. Elə istərdim qonağımızla salamlaşım. Salam Nəhayət xanım, xoş gördük sizi. Salam, hər vaxtınız xeyir olsun. Bəli, qeyd etdiyim kimi bugün siz lazerin ziyan və faydalarından danışacaqsınız. Əsasən lazer edərkən xanımlar nəyə diqqət verməlidir? Lazeroloqa mı yoxsa aparata? Ən maraqlı məqam budur. Əlbəttə ki, hər ikisinə, çünki bilmədən də eylənə biləcək şeylər var lazeroloqun və aparatın da faydalı olmağı yaxşıdır. Bəs bugün siz hansı nahiyəni lazer eləyəcəksiniz? Qol nahiyəni işləyəcəksiniz. Elə isə başlayaq, daha sonra ətraflı məlumata keçid alacaq. Əminəm ki, dəyərli xanımlar, elə sizə də, mənə də maraqlı olan bir sual da var ki, bunu Nəhayət xanımın özünə soruşmaq istəyərdim. Nəhayət xanım, hal-hazırda aparatla mənim dərimin arasında bir məsafə var. İstəyərdim bu məsafəni də bildirəsiniz ki, dəri ilə təmas eləməməlidir aparat bunu bilir. Bəli, eləməməlidir. Bu dərin aparatın başlığı dəriyi yandıra bilər. Ona görə 1 cm məsafədə daha yaxşı olur. Bəs lazer edərkən xanımların dərisi niyə yanır? Buna səbəb olan amil nədir? Mən düşünürəm ki, dərəcəni düzgün ayrılamamaqdır elə. Bəli, lazer zamanı bədəndə və üzdə kremlasyon olunmalıdır. Bunlar tamamilə silinməli, olunmalı. Ondan sonra günəş kremi mütləq olmalıdır. Bunlar bədəndə qızartı, yanıq izlənmə səbəb ola bilər. Və dərin növünə uyğun dərəcə ayarlanmalıdır ki, qara dərilərdə yanma aşaması çox olur. Bəs hər nahiyənin özünə uyğun dərəcəsi olur, yoxsa? Bəli. Məsələn, üz nahiyə başqa dərəcə, qol nahiyə, ayaq nahiyə başqa dərəcə olur. Bəli, bəli. El arasında belə bir deyim də var ki, deyirlər, o lazerə getmək hər hansısa bir xəstəliklərə yol açır. Bəs bu mövzu barəsində nə deyə bilərsiniz? Çünki həqiqətən də əhəmiyyətlidir. Qətiyyən lazer epilasiya heç bir xəstəliyi törətmir. Dərinin 3 mili altına yendiyi üçün tükün effektini öldürür ki, tük sıxmaması üçün. Ona görə heç bir xəstəlik yaratmır. Bilirik ki, lazer aparatları fərqli olur. Həm aleksandrit, həm də diod buz lazer deyirlər buna. Bəs bunlar arasında fərq nədir? Bəzi xanımlar deyir ki, yox, mən daha çox diod lazerə üstünlük verirəm. Bəziləri isə aleksandrit lazerdən istifadə edir. Aleksandrit lazer diod tükləri yandırmağı kömək edir və daha tez effektə ulaşır. Amma diod həm gelinə, həm uzun prosesu, həm də incə tükləri yandırdığı üçün gec təsir edir. Lazer epilasiya 1 il, 2 il ərzində tamamilə tükədir və elə bədənlər var ki, 6-7 ay ərzində bu effekti görürlər. Amma diodda çox uzun zaman keçir. Bəsiniz daha uzun. Bəli. Yəni, tüklərin sayı daha gec azalır aleksandritə. Aleksandrit anadan gəlmə və hormonal pozitivliklər nəticəsində yaranan tükləri aradan qaldırmaq üçün daha yaxşıdır. Bəs ağ tükləri necə? Ağ tükləri görmür. Aleksandrit ağ tükləri üçündür. Ağ tükləri görmür. Aydın. Belə dəyərli xanımlar, artıq bizim işimiz burada yekunlaşdı. Siz də hər zaman baxımlı və gözəl qalın deyirəm. Əgər həm lazeroloqunuzu, həm də aparatınızı düzgün seçsəniz, ümid varam ki, heç bir xəstəliyə düşər olmayacaqsınız, hər zaman da gözəl qalacaqsınız. Thank you.
Menyuda nə var rubrikası ilə davam edirik dəyərli xanımlar. Əgər siz də bilmək istəyirsinizsə, bu dəfə menyuda nə var, dəftər qələmimizi hazır edin. Gəlin rubrikamızı birlikdə izləyək. Merhabalar, bugün size sütlaç tarifini vereceğim. Ben Mehmet Usta. Sizlere bugün sütlacı nasıl yapacaksınız? Evde çocuklarınıza, eşlerinize nasıl sütlaç yapacaksınız? Onun tarifini vereceğim. Malzemeleri sayayım size önce. 1 litre sütümüz var. 200 gram kadar şekerimiz var. 50 gram kadar pirincimiz var. 30 gram kadar nişastamız var. Bir 5 gram, 6 gram da vanilyamız var tat vermesi için. Önce sütümüzü kazana alıyoruz. Devamında şekerimizi katıyoruz içine. Sonra ocağa geçiyoruz. Şekerle sütümüz kaynaması lazım. Bunu ocağa kaldırıyoruz. Bu tariften çıkacak ürün 4 kişilik, 4 neferlik. Bunu önce ocağa alıyoruz. Ocağa koyuyoruz sütümüzü. Sütümüzün kaynamasını bekliyoruz. Bir 10 dakika içerisinde kaynayacak. Şekerimizi karıştırıyoruz. Dibinde kalmasın. Yanar çünkü. Evet, şimdi sütümüz kaynarken bu esnada biz nişastamızı biraz suyla sulandırmamız lazım. Bu en son sütlacı bağlarken. Ben şuradan bir kap alayım kendime. Bu kapta bir miktar işte nişastayı yavaş yavaş bir kaşık yardımıyla biraz nişastayı dökürüz. Biraz su katıyoruz. Devamında karıştırıp yoğunluğuna bakıyoruz. O artık bizim kendi kararımız, kendi şeyimiz, tarifimize göre. Orada katarken de bakacağız yoğunluğuna. Ocakta çok yoğun olursa iyi olmaz tabii. Biraz daha şey olması lazım. Böyle kendi zevkimize göre. Artık yoğun seven yoğun yapar, hafif seven hafif yapar. O da sizin tercihinize kalmış. Şimdi sütümüz hazır oldu, sütümüz kaynadı. Malzemelerimizi oraya götürüyoruz. Pirincimiz de vanilyamızı katacağız şu an. En sonunda nişastayla bağlayacağız. Şimdi önce vanilyamızı katıyoruz. Sonra pirincimizi katıyoruz. Bir 5 dakikada böyle kaynaması lazım. Sütümüz kaynadı 5 dakikada pirincimizle beraber. Şimdi nişastayla bağlama dediğimiz olayı yapıyoruz. Yani yoğunluğunu ayarlıyoruz sütlacımızın. Kaynayacak. Kaynarken ben yavaş yavaş ilave edeceğim nişastayı. Ben zaten ayarlamıştım kıvamını. Bu benim sütlacıma iyi oluyor. Tam istediğim kıvamda oluyor. Takribi 5 dakika daha kaynayınca artık ocaktan alıyoruz. Sütlacımız hazır. Şekeriyle, vanilyasıyla çok güzel bir tadı olacağına eminim. Şimdi sütlacımız hazır oldu. Altını kapatıyoruz. Artık kaplarına almak için tekrar mermere getiriyoruz. Sütlacımız hazır. Bir kepçe yardımıyla artık kaplarımızı alacağız. Bunu da şöyle bırakayım. Şimdi fırın sütlaç yaptığımız için bunları kaplarımıza alıyoruz. Evet, şimdi sütlacımız hazır. Bu biraz böyle hafif serinledikten sonra fırına atacağız. Fırın sütlaç yapıyoruz bu arada. Evet, sütlaçımız serinledi. Fırına atacağımız için altına su ilave etmemiz lazım. Yoksa sütlacın altı da yanar. O yüzden içine
göz kararı içine girmeyecek şekilde suyumuzu ilave ediyoruz. Sonrasında da fırına vereceğiz. Fırınımız 260 derece olacak. Bizimkisi profesyonel fırın. Evdeki fırınlarda da 260 derece uygundur. 260 derecede 5 dakika, en fazla 7 dakikada fırın sütlacımızın yüzü yanacak. İstediğimiz kıvama gelecek. Ondan sonrasında yemeğe hazır olacak. ...260 derecede 7 dakika verip çalıştırıyoruz fırınımızı. Evet, sütlacımız hazır, yemeği hazır. Soğuduktan sonra servis hazır. Herkese afiyet olsun. İyi günler. Bir-birindən fərqli, rəngarəng, gözəl dizaynlı çanta seçimləri əgər sizin üçün də maraqlıdırsa, dəyərli xanımlar, sıradakı rubrikamızı mütləq izləyin, çünki bu dəfə 2024-cü ilin yaz-yay kolleksiyasının ən dəbdə olan çantaları toplayıb sizin üçün nümayiş etdirəcək. Gəlin, birlikdə izləyək, görək, hansı çantalar bu il dəbdədir. Rəssam üçün boş bir kətan necədirsə, qadın üçün çanta da odur. İçəridə saxladığı balaca dünyanın rəngləri ilə zənginləşməyi gözləyən. Dəyərli xanımlar, bütün əşyalarınızı etibarlı şəkildə yerləşdirməklə yanaşı, daşıdığınız çanta həm də şəxsiyyətinizi əks etdirir və hər bir geyim üçün son toxunuş rolunu oynayır. 2024-cü ilin trend çantaları arasında böyük çantalar daha diqqət mərkəzindədir. Demək olar ki, bu il möhtəşəmliyi əhatə edir. Buna görə də böyük ölçülü çantalar böyük geri dönüşləridir. Hətta dəb ustaları tərəfindən təsdiqlənmiş böyük ölçülü çantaların 2024-cü il ərzində trenddə olacağı gözlənilir. Hər şeyi sığdırmaq məcburiyyətində qaldığınız balaca çantalara artıq əlvida deyin və praktiki daşıma çantalarına mütləq keçin. İdman zalından işə və sonra axşam gəzintisinə nə qədər bu çantaların istifadəsi demək olar ki, mükəmməldir. Əziz xanımlar, bu ilin trendində toxunmuş çantalar da göz qabağındadır. 2024-cü ilin yaz və yay kolleksiyalarında üstünlük təşkil edəcəyi gözlənilən bu çantalar demək olar ki, qardrobumuza başqa bir apava gətirəcək. Moda dünyasında özünə məxsus yer alan zəncirli çantalar demək olar ki, bu ilin trendləri sırasındadır. Zəncirli çantaların ən yaxşı tərəfi odur ki, xanımlar bu kimi çantaları istənilən geyimlə kombin edə bilər. Xüsusi görünüş qazanmaq üçün zəncirli çantalardan istifadə etməyiniz məqsəd uyğundur. Bu il çantalar aləminə sızacaq rənglər sırasında parlaq rənglərə daha üstünlük verilir. Bu rənglər hara getdiyinizdən asılı olmayaraq, əziz xanımlar, özünə inam əks etdirir. Dəyərli xanımlar, bəzi şeylər heç vaxt dəbdən düşmür və üst tutacaqlı çantalar bu həqiqəti təsdiqləyir. Sadə görüntüsü və nostalji cəlb ediciliyi sayəsində onlar istənilən qadının çanta kolleksiyasına əla əlavədir. Bu çantalar rahat, praktik və gündəlik istifadə üçün mükəmməldir. Hazırda çox trenddə olan dairəvi çantaların cazibəsi də danılmazdır. Bu klassik aksesuar illər boyu əsas element olaraq qalır və hər bir ansambliyə mükəmməl şəkildə tamamlayır. Əziz xanımlar, əsl şəxsiyyətinizi təsdiqləyən bu çantalar hər zaman özünə məxsus gözəlliyi və görüntüsü ilə göz oxşayan olacaq. Siz yalnız ən təzə trend və üsluplardan xəbərdar olaraq öz kolleksiyanızı və qardrobunuzu yeniləyə bilərsiniz.
Sağlam bədənə sahib olmağı sevən xanımlar İdmansız Qalma rubrikasını təqdim edirik. Elə bu dəfə də Xədicə xanım bir-birindən fərqli və faydalı idman hərəkətləri göstərəcək. Bu idman hərəkətləri ilə siz həm də ideal bədən quruluşuna sahib ola bilərsiniz. Salam əziz və dəyərli xanımlar. Bugün sizlərə sinə və qol məşqinin hərəkətlərini göstərəcəm. İlk olaraq sinə məşqimizdən başlayırıq. Bu hərəkət 3-7, 8-9 təkrar edəcəyəm. İndi isə keçirik ikinci sinə hərəkətimizə. Bu hərəkətimiz 3 set 15 təkrardır. İlk olaraq az çəkidən başlayaraq keçidə artırırıq. Bu sinə hərəkətimiz sinə əzələlərimizi daha çox sıxlaşdırır və bərkidir. İndi isə keçirik qol hərəkətimizə. Bu hərəkət qolun arxasını sıxlaşdırır və sallaqlığı aradan qaldırır. Bunu isə 3 set 15 təkrar gedirik. Yendirən zaman nəfəsimizi alırıq, qaldıran vaxt buraxırıq. İndi isə keçirik ikinci qol hərəkətimizə. Bu hərəkəti 3 set 15 təkrar edirik. Burada qol arxamız daha çox sıxlaşır və bərkiyir. İndi isə keçək kolonu hərəkətimizə. Kolonu hərəkətimizdə aşağıdan yuxarı 90 dərəcə qaldırırıq 7 dəfə. 7-cidə sıxıb saxlayırıq 10 saniyə. Ondan sonra buradan yuxarıya qaldırıb 7 dəfə. Yenə həmin qaydada 10 saniyə saxlayırıq. Ondan sonra bütöv şəkildə aşağıdan yuxarıya 7 dəfə qaldırıb burada saxlayırıq. İndi isə koşu bandında son hərəkətimizi də etdik. Siz də sağlam və ideal bədənə sahib olmaq istəyirsinizsə, Mia Istiyoloji imzamıza müraciət edə bilərsiniz.
Dünyanın ən zərif və gözəl varlığı olan dəyərli xanımlar, sizə həsr etdiyimiz verilişin sonuna gəlib çatdıq. Sonda hər zaman olduğu kimi bu dəfə də təşəkkürlərim olacaq. Geyimimə görə Nurbutikə, saç düzümü və makyajıma görə Firaq Gözəllik Mərkəzinə, çəkilişdə göstərdikləri dəstəyə görə isə Nuh Yurdu Ailəvi Restoranına xüsusi təşəkkürümü bildirirəm. Dünyamız sizinlə gözəldir, dəyərli xanımlar. Hər zaman sevin, sevilin, baxımlı qalın. Hələlik!